Probleme müraciət edən Xətai rayonu Vungtau küçəsində yaşayan sakinlərin şikayəti istiliklə bağlıdır. Xatırladaq ki, ötən ildə verilişimizdə eyni şikayətlə müraciət edən sakinlər yenidən soyuq, qarlı havalarda dəyişilməyən problemlə üz-üzə qalıblar. Onlar bildirir ki, üzləşdikləri problem haqda aidiyyatı orqanlara istər yazılı, istərsə də şifahi müraciət etsələr də məsələ həllini tapmır. İlbəil qarşılaşdıqları həlli müşkül görür. Görünən bu halı köhnəlmiş borularla əlaqələndirərək onların bu gileyinin köklü şəkildə həllinin əsaslı təmirdən keçdiyini düşünürlər. Şikayətçi Ramiz Mehdiyev iddia edir ki, bir neçə vaxt öncə istilik paylayan borular elə istilik idarəsi tərəfindən kəsilib. Baş verən hadisəyə sakinlərin narazılığı zamanı isə idarə tərəfindən cavab olaraq bildirilib ki, Vermirlər də istilik deyirsiniz, niyə vermirik deyir. Bu bizim icra hakimiyyətinin balansındadır bu bina. Ona görə vermirik. Onlardan bir soruşan yoxdur ki, bunun vətəndaşa bir aidiyyatı var. Vətəndaşa bunun aidiyyatı var yoxsa yoxdur. Vətəndaş ayın 15-də istiliyi almalıdır. 2000-ci ildən bu binada yaşayıram, bu binada ev almışıq. 2000-ci ildən istiliyi yoxdur bu binada. Hara şikayət edirik, şikayətimizə baxmırlar. Soyuqdur. 120 manat, 130 manat, 140 manat işıq pulu veririk, xeyri də yoxdur. Sakiniyəm 73-cü ildən, yəni ki, 50 ilə yaxın. Burada ümumiyyətlə, o vaxt hələ, Sovetin vaxtında da burada fəri istilik olmayıb. Heç kim baxmayıb bura. Bizim indi istəyimiz nədir? Turubadır, obusudur, budur, biz heç istəmirik. Bu istiliyi satırır bizə. İstiliyi istehsal edir, satsın bizə istiliyi. Biz ayrı heç istəmirik. Gətirsin, turubasını da çəksin, nəyə çəksin, pulunu alsın ayvaya bizdən. Biz daha önce yorulmuş. Nə qədər xəstələmək olur, nə qədər dərmana pul vermək olur, nə qədər o da alınmır, həmən effekt vermir. 4 otağım var məndə indi, həmən hər otağa bir plitka qoya bilmirəm axı. Şikayətçilər deyir ki, bir neçə il öncə problemin həlli üçün icra hakimiyyətinə də müraciət olunub. Bu zaman qurumdan sakinlərə müsbət cavab gəlsə də, istilik idarəsi tərəfindən əməli tədbirlər görülməyib. Həmçinin oradan bildirilib ki, haqqında şikayət olunan ünvanlar idarənin balansında deyil. Haradasa onlar bir 7-8 il bundan əvvəl idi. İcraya zada məktub göndərdik. Məktubumuzun cavabı da gəldi. Üstünə qeyd elədilər ki, vətəndaşları təmin eləyin. Sonra getdik yenə Bakı Şəhər Baş İstilik İdarəsi. Ərzəmizə də cavab gəlib icradan ki, bizim bina təmin olunsun. Biz hətta xaiş elədik ki, biz öz cibimizdən sakinlər yığışaq, idarəyə kömək eləyək. Turbalar alınsın, nə lazımdırsa. Biz eləyək də, yığın siz, biz də sizə yığaq əhali, kömək eləyək qonşular öz cibimizdən. Hətta bunu da təklif elədik, yenə heç nə səs çıxdı, nə soraq, heç nə çıxmadı, biz də getməkdən yorulduq, çəkildi yotduq evimizdə. Əvvəl JEK-dən başladıq, sonra istilik idarəsində getdik, bölmələri var, o bölmələrə getdik. Hamı deyir ki, bu bina balansı da yoxdur. Bu bilansı nə vaxt salacaqlar bunu balansa, mən başa düşünmürəm. Necə ola bilər ki, bu bina 1973-cü ildə dikilsin, liniyalar yerində olsun, ancaq balanslı olmasın, çox qəribə bir şey yaranır burada. Məsələ bunun başındadır ki, biz kimə artıq şikayət edək, onu da bilmirik, öz başımıza itirmişik. Müraciət edirik ki, bu binanın, bu bina JEK-in balansındadır. JEK-in neyi var, nə turbası var, nə traktoru var ki, bunlar qazıb salsınlar yer altı. Gəliblə deyə, baxın da, 71-dən çəkilən turbalardır. Padvaldan çağırdılar, atdılar köhnə turbaları bayraq ki, damadı istilik verir. Nə izolasiyası var, nə bir şey. Hər ildə yığılırıq bu bina gedirik. İstilik şəbəkəsində deyirlər ki, biz pulları niyə yerə bastıraq, niyə itirik. Adam göndərdilər, baxdılar, yox, bu deyil, bizim balansımızda deyil. Məsələ ilə bağlı Azər İstilik Təchizat Açıq Səhimdar Cəmiyyəti ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, Xətai rayonu Vungtau küçəsi 2, 2A, 6A və 6B saylı yaşayış binalarının istilik mənbəyi və binalara qədər istilik xətləri normal vəziyyətdədir. Lakin həmin binaların aşağı paylayıcı və bina daxili istilik sistemləri uzun müddətli istismar nəticəsində istifadəyə yararsız olduğundan qeyd olunan yaşayış binaları istiliklə təmin olunmurlar. Azər İstilik Təchizatın xidmət zonasına daxil olan yaşayış binaların aşağı paylayıcı istilik sistemlərinin bərpası ilə əlaqədar müvafiq investisiya proqramı layihəsi hazırlanmış və həmin proqramın icrası ilə əlaqədar tədbirlər planına qeyd olunan yaşayış binalarının aşağı paylayıcı istilik sistemlərinin bərpası layihəsi də daxil edilmişdir.
Növbəti mərhələdə həmin yaşayış binalarının aşağı paylayıcı istilik sistemlərinin bərpası nəzərdə tutulmuşdur. Düşünək ki, qurum tərəfindən deyildiyi kimi Vunqtau küçəsindəki istilik sistemləri tezliklə bərpa olunar.